Ölkə sərhədlərinin sanitariya mühafizəsində qurumlararası koordinasiyanın aspektləri mövzusunda dəyirmi masa keçirilib. Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin sanitar karantin xidmətinin təşkilatçılığı ilə 24 may 2024-cü il tarixdə Ümumdünya Gömrük Təşkilatının potensialın gücləndirilməsi üzrə Bakı şəhərində yerləşən Avropa Regional Ofisində ölkə sərhədlərinin sanitariya mühafizəsində qurumlararası koordinasiyanın aspektləri mövzusunda dəyirmi masa keçirilib. Açılışda Dövlət Gömrük Komitəsi sədrinin müavini, Gömrük Xidməti General-Mayoru Cavad Qasımov, Səhiyyə Nazirinin müavini Nadir Zeynalov, Qida Təhlükəsizliyi Agentliyinin sədr müavini Əziz Şərifov, Təbibin İcraçı Direktorunun müavini Anar İsrafilov və Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin rəisi Tibb Xidməti General-Mayoru Ceyhun Məmmədov çıxış edərək tədbirin əhəmiyyətindən bəhs ediblər. COVID-19 pandemiyası dövründə dövlətimiz tərəfindən insanların sağlamlığının qorunması, virusun yayılmasının qarşısının alınması, ticarət təchizat zəncirinin davamlılığının təmin edilməsi məqsədi ilə həyata keçirilən tədbirlərdən qazanılan müsbət təcrübələrdən bəhs olunub. Gömrük sərhəd keçid məntəqələrində sanitar-epidemioloji nəzarətin səmərəli təşkili, bu sahəyə cavabdeh olan dövlət qurumları ilə əməkdaşlığın gücləndirilməsi, malların və nəqliyyat vasitələrinin təhlükəsiz şəkildə hərəkətinin təmin olunması istiqamətində mühüm addımların atıldığı diqqətə çatdırılıb. O da qeyd olunub ki, hazırda ölkə sərhədlərinin sanitariya mühafizəsinin təşkilində iştirak edən qurumların əməkdaşlığının genişləndirilməsi, nəzarətin gücləndirilməsi və bu sahədə aparılan işlərin təkmilləşdirilməsi diqqət mərkəzindədir. Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin rəis müavini Şahlar Mirqasımın moderatorluğu ilə keçirilən tədbirdə Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin sanitar karantin xidmətinin rəisi Surxay Məmmədov ölkə sərhədlərinin sanitariya mühafizəsində qurumlararası koordinasiyanın perspektivləri, Səhiyyə Nazirinin İctimai Səhiyyə və Xəstəliklərə Nəzarət Şöbəsinin müdiri Nəzifə Mürsəlova Azərbaycan Respublikasında yoluxucu xəstəliklərlə mübarizədə beynəlxalq tibbi sanitariya qaydalarının tətbiqi, Təbibin yoluxucu xəstəliklər və infeksion nəzarətin təşkili şöbəsinin müdiri Nəzrin Mustafayeva ölkə sərhədlərinin sanitar mühafizəsində təbibin rolu və koordinasiya məsələləri, Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin İdxal-İxrac şöbəsinin müdiri Əkbər Əliyev sərhəddə qida təhlükəsizliyinin təmin edilməsi sahəsində beynəlxalq təcrübə, ölkəmizdə bu sahədə aparılan işlər, əldə edilmiş nailiyyətlər və perspektivlər, Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin əməkdaşı Cavahir Süleymanova beynəlxalq tibbi sanitariya qaydaları çərçivəsində ölkəyə giriş nöqtələrində Ümumdünya Səhiyyə Təşkilatı və ölkədaxili qurumların əməkdaşlığının koordinasiyası mövzusunda məruzələr ediblər. Bugünkü tədbirimizin təşkilatçısı Dövlət Gömrük Komitəsidir və tədbirimizin əsas məzmunu ölkənin sanitariya mühafizəsində qurumlar arası əməkdaşlığın koordinasiyasının məsələləri müzakirə olunacaq. Bəlli olduğu kimi, vahid pəncərə prinsipi tətbiq olunandan 2008-ci ildən bəri ölkə sərhədlərinin sanitariya mühafizəsi Dövlət Gömrük Komitəsinə havalə olunub. Lakin orada təkcə biz deyil, qarşılıqlı deməli, fəaliyyətlər aparılır. Biz həm Səhiyyə Nazirliyi, həm Təbib, həm Qida Təhlükəsi Agentliyi, həm Azərbaycan Hava Yolları və digər qurumlarla aktiv şəkildə fəaliyyətdəyik. Bugünkü tədbirin əsas məqsədi qurumlar arası dialoqun biraz aktivləşdirilməsi, mövcud olan problemlərin müzakirəsi və onların həlli yolları haqqında bir yol xəritəsinin çəkilməsidir və ümumiyyətlə, bir-birimizlə mövcud vəziyyət haqqında məlumatların bölüşməsindən ibarət olacaq. Onu nəzərinizə çatdırım ki, bugünkü tədbirimizdə 10 qurumdan artıq nümayəndələr var. Burada sərhəd xidməti də var, burada dəmir yol idarəsi də var, beynəlxalq dəniz ticarət limanında nümayəndələri var ki, biz Ümumdünya Səhiyyə Təşkilatının nümayəndələri var ki, biz deməli, həm ölkə sərhədlərində, həm ölkə ərazisində beynəlxalq tibbi sanitariya qaydaların tətbiqi haqqında da danışacağıq. Ümidvaram ki, bugünkü tədbir bir gələcək görüşlər üçün də bir təməl qoyacaq.